Dekabrın 8-də axşam saatlarında Ermənistan tərəfin atdığı mərmilərdən biri Ağdamın Paşabəli kəndi ərazisinə düşüb. Mərmi Qarğa Hasarın yaxınlığında partlayıb. Rahilə Quliyevaya məxsus evin həyətiyanı sahəsində partlayan mərminin qəlpələri evin şüşələrini sındırıb. Ev sahibəsinin sözlərinə görə qəlpələr həmin vaxt çöldə olan oğlunun yaxınlığından keçib. Partlayış nəticəsində yaralanan olmayıb. Elə mən içərdə idim, qorxandı çıxmışdı oğlu. Elə şimdi səsə çıxdı, görürsün nəsə partlayışdı. Partlayanda qalxdısın qapı yox. Onun sonra da qapıma bacanı bugün olur. Kənd sakinlərinin sözlərini görün, gündüz saatlarında nisbi sakitlik olur. Hava qaralandan sonra isə qarşı tərəf artilleriyadan istifadə etməklə atəşkəsi pozur. Azərbaycan Müdafiə Nazirliyi məlumatına görə onlarla canlı qüvvəsini itirən Ermənistan tərəfinin bir neçə texnikası da məhv edilib. Eyni zamanda qarşı tərəfin bir pilotsuz uçan aparatı da vurulub. Cavir Məmmədov, Şamxar Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Ağdam.